Unutmamalıyıq, ona uyğun da siyasətimizi Baxın bəy, qurmalıyıq. biz o bizim o işğaldan azad olunan ərazilərdə bir-iki erməni quldurunun məzarına təpiy atmışdı bizim insanlar. Yəni ki, orada erməni xaçı, erməni şəkilləri onu aşırtmışdı. Qəbri heç nə eləməmişdi. Qəbir üstü abidə dediyimiz var, onu aşırtmışdı, cinayət işi açmışıq. İndi barələrində bu məsələ də müzakirə olunmalıdır. Xanlar Vəliyev bir buna münasibət bilsin. Gedib gizlənib kabinetdə oturmaqla deyil, döyüşən adamların haqqında cinayət işi açmaq asandır. Sən hardaydın? Yəni bu ləğv olma bir mənalı şəkildə. Biz bizim düşməni cəzalandıran adamı cəzalandıran dövlət olmalı deyilik. Amma biz orada gördük İlxan bəy də Ağdamda birinci və ikinci Şəhidlər Xiyabanı adında Şəhidlər Xiyabanı. Dümdüzdür, yoxdur Yer Şəhidlər yoxdur, məzar Xiyabanı. yeri bilinmir. Bizə orada dedilər mindən çox burada şəhid məzarı olub. Yoxdur, nəinki yer üstü. Yəni o yeri belə dümdüz eləyiblər. Hətta bəzi qəbirstanlıqlar var idi ki, oranı düzləyiblər, şumluyublar və əkin əkiblər orada. Bəs buna kim cinayət işi açacaq? Bunun mənəvi təzminatı nə qədərdir? Bax, orada bizim içimizdə bir Ağdamlı olan partiya sədrlərindən var idi. Dua edirdi ki, o qəbirstanlıqda bir çinar ağacı var. O ağac dursun ki, mən onun nişanəsindən öz məzarlarımızı tapa bilim. Yəni biz bu vəziyyətə gətirilən xalq olaraq biz necə dünyanın qarşısında humanizm nümayiş elətdirə bilərik deyə və ermənidə elə deyil. O insanlıq deyil. Onu heyvan belə o işi eləməz. Yəni ki, baxın, o hansı abidələri ki dağıtmayıblar. Yəni bunlar görün nə qədər həm də hiyləgər xalqdılar. Məscid o hansı ki UNESCO-nun belə də siyahısına düşüb, oranı divar olaraq, daş olaraq dağıtmayıblar. Amma orada heyvan saxlayıblar. Orada Təhqir uzun eləyiblər. qulaq satır. Məsələn, orada Bəli, bəli, minlərlə ev var da. Birini ayır orada saxla. Sən niyə türbədə heyvan saxlayırsan? Sən niyə məsciddə heyvan saxlayırsan? Yəni məscid heç heyvan saxlamaq üçün Bu o qədər qərəzdir. Baxın, Bir mənalı şəkildə. bəli. İndi mən buradan səslənmək istəyirəm o özlərini cırıqlayan belə üzr istəyirəm ifadəmi. Bunun başqa adı yoxdur. O həyasız beynəlxalq təşkilatlar vardı. Şuşada qanunsuz olaraq tikilən kilsənin bir divarına top dəymişdi. Bir divarına dəyib Öldürürlər özlərini. Bəs yaxşı 60 neçə məsciddən ikisi sağdır. O boyda Ağdamda görsəz uzaqdan indi Elxan bəy orada bir hündür yerə çıxdı baxmaq üçün. Bir dənə o məscidin minarələri görsənir. Vəssalam o boyda şəhərdə bir məscidin Orada minarəsi var. mayak kimi Bəs saxlayırlar. 60 İstiqaməti bilsinlər. O da deyir şey hərbi məqsədlər üçün o yüksəklikdən Bəli, müşahidə bəli, bəli. məntəqəsi kimi. Yəni qardaşlar gəl buna da sözdür. 64 ya 67 məsciddən cəmi ikisi ya üçü sağdır. Yəni bilinir. Ya və bu harda? Bu, niyə bu səs çıxardılmır? Və biz bunu bilirsiniz erməni bunu hayqırmaq lazımdır. Bunu bilirsiniz soyqırım tək insana qarşı olmur axı. Soyqırım həm təbiətə qarşı Yaddaşa olur. qarşı olur. Yaddaşa şəhərdir bu. Baxın tarixə qarşı soyqırım eləyir. Sən türbədən bu 100 illərdir orada türbə var. Türbədəki məzarı niyə işirsən? Gör eşən. Qızıl lazımdır. Sənə o qəbirləri eşib qızıl diş axtarıblar. Nə bilim kim qızıl əşyalar axtar. Yəni ki sən bu əgər qızıla o qəpik quruşa ehtiyacın varsa şərəfsiz. Başqa yolla onu gəl biz sənə verək dəymə ona. Biz yəni belə bir çıxmadı. Qəbirstanlığımıza toxunma. O tarixi abidlərə toxunma. Onun nə bilim qarşılığını al istər nəsə. Amma yox qisasdır, o nifrətdir. Qisas. Və biz Planlaşdırılmış qisas. Və biz baxın bu oranı görəndən sonra mən tam əmin oldum ki, biz Zəngəzuru da işğaldan azad eləməliyik. Zəngəzur torpağı bizi gözləyir. Bax o da küsür. Günü gündən küsür. İnciyir bizdən ki, qardaş, bəs mən Qarabağ Azərbaycan ərazisidir. Bəs Zəngəzur Azərbaycan ərazisi deyil. Basar Keçər Azərbaycan ərazisi deyil. Oralar Azərbaycan ərazisi deyil. Oraların məsələsini qoymaqla və bunlara o böyüklükdə təzminat müəyyən olunmalıdır ki, dövlət olaraq onun altından çıxa bilməsinlər. O vaxt xatırlayırsınız Osmanlını Avropa çöktürmək üçün o təzminatlarla elədi. Elədi. Təzminatı o qədər və bu ən özünə obyektiv deyən lap erməni pərəst bir təşkilatı gətirib buraxmaq lazımdır. Orada denən, buraxırsan orada deyirsən ki, minimum nə qədər istəyirsən çıxar. Minimum qiymət belə çıxartsa 50 milyard, 100 milyarddan aşağı mənə şey elədir, çıxmayacaq orada. Elədir.